جمال جمالنا صلوات دين اللهم صل على محمد. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد. صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الدهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. السلام عليكم ورحمة الله. آغامız سيدimiz مولامız başımızın tacı İmam-ı Zəmanın salamat olması bizlərdən nazənin qəlbinin razı və xoşnud olması, düşmənlərinin məhvi, zuhur və qiyamının təcrübənə salavat edəyəl. Bəhsimiz İsra surəsinin 23-cü ayəsindədir. Əvvəlin bəhs elədik və qəza rabbukə Allah ta'budu illa iyyah. Da bəni mutal buyurur ki, sənin Rəbbinin hökmü budur ki, ondan başqasına ibadət etmə və valideyni və ihsan elə. Valideyn deyəndə ata-vana hər ikisi nəzərdə tutulur. Valid, ata deyil, validə, ana deyil. Valideyn hər ikisi, ata və ana. İmma yəbluğənnə əndəkə əl-kibərə əhəduhuma əv kilahuma. Buyurur, hər ikisi ya ikisindən biri sizin yanınızda qocalsalar, yaşları keçsə, fələ təqulləhuma uffim, uff deməyin onlara, fələ tənəhərhuma, üstlərinə qışqırmayın, və qulləhuma qavlən kərima. Onlarla yaxşı davranın, yaxşı söz deyin onlara, kərim söz deyin onlara. Bu ayənin bəzi yerlərini bəhs elədik. Burada bir-iki məsələ var, onları diqqətimizə çatdırmaq istəyirəm. Biraz diqqətli olsaq, mən də rahat olar mənim üçün fikrimi çatdıram. Birinci məsələ budur ki, valideynə ehsan deyiləndə, Xudavəndi Mutal bu ayədə, İsra 23-də buyurur ki, valideynimizə ehsan edin, ata-ananıza ehsan edin. Burada nə küfür maniyədir, küfür maniyə deyil, nə də İslam şərtdir. Burada bu mühüm məsələ budur. Yəni, valideynimiz müsəlman olmasa da hörmət etməlisiniz. Yəni, küfür mani olmadı. Yalnız müsəlman olmalıdır ehsan eləmək üçün xeyir. İslamda şərt deyir. Deməli, mühüm məsələ burada budur. Küfür, valideynə ehsan üçün, ata-anaya hörmət üçün küfür maniə deyil. İslamda şərtdir. Vəssalam. Deməli, bu nədir? Beynəl-miləli. Allahın beynəl-miləli millətlər arası. Beynəl-miləli qanunudur. Nə İslami qanunu, nə kafir olsa, müşrik olsa olmaz qanunu deyil. Bu, sırf insana aiddir. Nə İslam şərtdir, nə küfür maniyə. Aydındır? İslam'a aiddir. Üzr istəyirəm, insana aiddir. Ənkəbut surəsinin 8-ci ayəsində Xudavəndi Mutal buyurur, وَوَسَيْنَلْ اِنْسَانَ بِوَالِدَيْهِ حُسْنًا.
Biz vəsiyyət etdik insana, valideyninə, yəni atanasına, xüsnən, onu ilə gözəl davransın. Kimə? İnsana. Demədi müsəlmana, demədi müminə. Biz vəsiyyət etdik müminə, biz tövsiyə etdik müminə, biz tövsiyə etdik müsəlmana. Xeyr, elə deyil. Biz tövsiyə etdik insana. Kafir olsun, müşrik olsun, müsəlman olsun, mömin olsun. Deməli, nə küfür maniyədir, nə İslam şərtdir. Və in cahədəkə və in cahədəkə lituşrikə bi ما ليس لك به علم فلا تطعهما. Orada bir də məsələ nədir? Məsələ budur ki, atın sənə 5 manat 10 manat versə ki, ged mənim üçün ara qal, فلا تطعهما, itaat etməyəcəksən. Burada itaat etməyəcəksən. Yəni bir dənə itaat söhbəti var burada ki, mənə itaatdən səni çəkindirsə şərt budur. Müşrik olsa, səni harama göndərməsə, səni itaətdən çəkindirməsə, mənə itaətdən çəkindirməsə, hörmətin elə. Müsəlman olsa, mənə itaətdən çəkindirsə, hörmət eləmə. Gördünüz? Nə şirk maniyədir, küfür maniyədir, nə İslam şərtdir. İnsaniyyət şərtdir. Şərt bir dənədir. Bu da vəndə mütəal buyurur ki, hər kəs olur olsun, mənə itaətdən çəkindirsə çəkil, sözünə baxma, qalan mənə itaətə aid deyilsə, valideynivə ehsan elə, hüsn elə, onu ilə yaxşı davran. Loqman surəsinin 15-ci ayəsində buyurur, və in cahədəkə alə ən tuşrikə bi ما ليس لك به علم فلا تطعهما. Birdən sizi valideyniniz şirkə dəvət etsə, getməyin. Ondan başqa nədir? وَصَاحِبْهُمَا فِي الدُّنْيَا مَعْرُوفًا. Onlara sahib çıxın dünyada, özdə mə'rufa. Mə'rufa yəni gözəl şəkildə. Elə eləyin ki, narahat olmasınlar. Sahib çıxın onlara. Amma bir dənədir, sizi şirkə dəvət eləsələr, getməyin. Yəni, mənə itaətdən çıxmayın. Ondan başqa, hər nə olsa nədir? Onlara sahib çıxın. Yiyə çıxın onlara. Baxın onlara. Deməli, atanaya yaxşılıq, beynəlmiləli, yəni İslamın beynəlmiləli qanunudur. İslamındır. Amma beynəlxalqdır. Yəni, İslamın izzət və fəxri qanunlarındandır. İslamın izzət və fəxri qanunlarındandır. Yəni, birdən bunu qeyri-müsəlman, müşrik, kafir və s. görsə bunu, mütləq İslama qayıtmalıdır. Mütləq müsəlman olmalıdır. Çünki İslamın nə idi? Gözəlliyidir. Gözəllikdən başqa bir şey bu qanunda yoxdur. İndi qabaqda deyəcəm onu. Avropa niyə dağılır? Çünki sabit ailə yoxdur. Sabit ailə. Sabit ailə, sabit ailə başqa bir şeydir. Onun içində nə qədər mühüm məsələlər var ki, bəhs olmasıdır. Bu birinci diqqət olması məsələ. Yəqin ki, fikrimi çatdıra bildim. Əməl və cəza baxımından, ikinci məsələ. Əməl və cəza baxımından İslam hökmləri 4 yerə bölünür. Əməl və cəza baxımından. Əməl, yəni namaz qılmaq məsələn, valideyni hörmət məsələn, cəza, namaz qılmışsın sənə nə olacaq, valideyni uf düşün sənə nə olacaq, bu da cəza. Əməl və cəza baxımından İslam hökmləri 4-dür. Bunu bilsək yaxşıdır burada. Çünki gələcəkdə bizə lazım olacaq. 1. İslamın o hökmləri ki, yalnız müsəlmana aiddir. Yəni, İslam şərtdir. Məsələn, namaz.
namaz qılmaq üçün İslam şərtdir. Yəni Quranda namaz qılın sözü müsəlmana aiddir. Qeyri-müsəlmana aiddir. Quranın heç bir yerində yazılmayıb ki, ey müşriklər, namaz qılın. Ey kafirlər, niyə namaz qılmırsınız? Belə söz yoxdur. Amma möminlər və müsəlmanlara aiddir. Deməli, namaz qılmaq nədir? İslamın şərtdir. Bayaq dedi yaxın ki, küfür mani deyir, İslam şərt deyil. İndi burada biz bu dörd dənəni oxumalıyıq. Biz birinci nədir? İslamın hökmləri bir. İslam şərtdir. Yəni, müsəlman olmaq lazımdır ki, o qanunlara əməl edəsən. Məsələn, valideynə hörmət etmək üçün valideynin müsəlman olması şərt deyil. Məsələn, o məsələ bu birinci məsələyə, birinci qismə, bölümə aiddir. Deməli, o hökmlər ki, yalnız müsəlmanların dairəsindədir. Yəni, İslam şərtdir. 2. Bəzi hökmlər var. 2. Bəzi hökmlər var. Müsəlman olsun, ya qeyri-müsəlman olsun. Axır, müvəhhid olsun. Tohidçi olsun. Ya müsəlmandır, ya qeyri-müsəlman. Axır, tohidçidir. Bu hökmlər onlara aiddir. Məsələn, xristiyan ölkəsindən yağ gəlir. Yey bilərik? Bəli. Problem yox. Ət gəlir, olmaz. Sən burada müsəlman olsun, qeyri-müsəlman olsun. Misal ərz edirəm də bu yağı əti. Başqa şeylərdir. İndi bu hələ şeydir, mən əməl və cəza baxımından deyirəm ki, hökmlər 4 yeri bölünür. İndi burada da yağ gəlsə yiyirsən, cəzası yoxdur. Ət gəlsə yiyirsən, cəzası var. Niyə üçün qeyri-müsəlmandır? Qeyri-müsəlmanın qibləsi yoxdur, bismillahı yoxdur. Ət məhsullarını, indi mal əti, qoyun əti, toyuq, bunları üç şərt olması biz, üç şərt bir yerə cəm olması biz yiyənməliyik. Birinci şərt müsəlman olmalıdır, ikinci şərt Allahın adı deyilməlidir, üçüncü şərt qiblə olmalıdır. Bu üç şərt cəm olmasa, ikisinin üçündən biri olmasa, o heyvanı, o əti yemək olmaz, haramdır. Haramdır. Əlbəttə bilərəkdən. İndi bir nəfər müsəlmandır, bismillah da deyir, bıçağı vuranda qiblədən qaçdı. Amma o qibləyə qoymuşdu. Qiblədən qaçdı, məsələn, 2 dərəcə, 3 dərəcə, 5 dərəcə, məsələn, qiblədən qaçdı. Problem yoxdur. Onu yiyə bilərsən. Çünki bunun qəsdi hara idi? Qiblə idi. Söhbət burada haradan gedir? Əmdən, bilərəkdən. Deməli, ikinci nədir? O hökmlərdir ki, müvəhhid dairəsindədir. Yəni, çərçivə müvəhhiddir. Yəni, müsəlman olsun, qeyri-müsəlman. Qeyri-müsəlmanda da nə var? Müvəhhid var da. Onlar nə deyilir? İnancılı deyirlər. Onlar bir dənə Allahı qəbul edirlər. Məsələn, xristiyandır. Üçlüyü qəbul edəmir. Yəni, müqəddəs ruh və İsa Peyğəmbəri, məsələn, Allahın oğlu kimi qəbul etmirlər. Allahı tək bilirlər. Müvəhhiddirlər. Müvəhhid yəni tohidçi. Tohidi qəbul edirlər. 3. O hökmlər ki, dairəsi insandır. Daha nə müsəlman, qeyri-müsəlman söhbəti yoxdur. Dairəsi insandır. Yəni, bütün insanı cəm edir. İndi burada ümumi mənada müvəhhid olsun, yəni tohidçi olsun, mülhid olsun, yəni Allah inkar edən olsun, mükəlləf olsun. Problem yoxdur. Eləyə bilərsən ki, həmən o hökmləri onun üstündə icra edəsən. Burada bu əqsamda müxatəb müsəlmandır. Amma qeyri-müsəlmana da nədir? Aiddir. Bax, deyir ki, valideyni və ehsan et. Ona uf demə, üstünə qışqırma, ona yaxşı söz deyir. Kimə deyir? Müxatəb kimdir? Kimə deyir? Allah.
İnsanı yox, müsəlmana. Bu ayə müsəlmanadır. İndi bu müsəlman o rəftarı kimi ilə edəcək valideyni ilə? Kafir olsun, ya olmaz. Müşrik olsun, ya olmaz. Aydın deyil. Şərt deyil. Ayədə müxatəb müsəlmandır. Yəni, müsəlmana deyir, axı ki, ay müsəlman. Valideyni və nə edən? Ehsan elə. Uf demə, müsəlmana deyir. İndi bu, bunu kim, bunu kim icra edəcək? Kim valideynlə ehsan edəcək, hörmət eləyəcək, uf deməyəcək? Kim? Kim bu sözdən çıxmayacaq? Müsəlmandır. Kimin müqabilində? Müşrikin. Aydın deyil. Müşrik olsun, kafir olsun, müsəlman olsun, qeyri-müsəlman olsun, fərqi yoxdur. Validən kim olur olsun? Bir dənə səni itaətdən çəkindirməz. Bir dənə şərt odur. Bəli? Hədə tərəfi. Amma müxatəb müsəlmandır. Yəni, Allah müsəlmanla danışır. Müsəlmana deyir ki, sən belə elə, amma qarşısındakı ümumi deyil, ümumi insanlardır. Aydın deyil? Dərsdən sonra bəhs edirik. 4. O kimlər ki, bu üç dənənin üçündə nə inir? Cəm eləyir. Bir yerə cəm eləyir. İndi həm icrada, həm mükəlləf olmaqda, burada şəxsi insandır, müsəlman olsun ya mülhid olsun. Şəxsi insandır. Bu ayə ki, biz dedik, üçüncüyə aiddir. Üçüncüyə. Yəni, müxatəb müsəlmandır. O müsəlman qəbul eləyəcək, bu ayəyə əməl eləyəcək, qarşısındakı insandır. Da müsəlman söhbəti yoxdur. Qarşısındakı insandır. Bu aydın oldu bir məsələ. Bu iki dənə məsələ lazımlı məsələ idi ki, deyim. Üçüncü məsələ. İslamın beynəlmiləli hökmüdür ki, dedik bunu. Bundan məqsəd nədir? Bundan məqsəd şəxsi müsəlman və mükəlləf. Yəni, birdən 4 yaşında oğlan uşağı qışqırsa atasının üstünə cəza yoxdur. Ondan söhbət gedmir. Məl orada 2 dənə şərt olmalıdır. Allahın bu cümlədə 23-cü ayədə, İsra 23-də müxatəbi, kimə deyir bunu? 2 şərt olmalıdır. Bir müsəlman olmalıdır, bir mükəlləf olmalıdır. Yəni, yaşı 13-14-dən yuxarı olmalıdır. Ki, buna aid olsun. Yoxsa buna aid deyir, axı mükəlləf deyir. 8 yaşı var, o nə bilir ki, valideynlə nə deyir? Necə danışmaq olmaz. Danışmalıdır. Bizim valideyn deyir ki, heyvan sana, sən. Bilmir də, bilmir axı. Bilsən valideyn ki, bir-birinə ya bir-bir söhbət eləyində başqası üçün deyib ki, heyvan kimi deyil. Bu deyib ki, əli yaxçı sözlü nədir? Götürür deyib, heyvansan. Valideyni deyə bilər. Valideyni gülür. Elə də, 4-5 yaşında oğlandır. Valideyni deyir ki, heyvan kimi sən, ey sən? Valideyni baxır, onu gülür. Niyə gülür? Başa düşür ki, onu başa düşmür. Amma indi da oğlanın olub 18 yaşı. Valideyni deyir ki, birdən sən heyvan kimi sən, bildin, artıq dəyər valideyni. Niyə üçün mükəlləfdir? Mükəlləfdir. Artıq təklif gəlib sənin boynuna. Sən bu sözü deyə bilməzsən. Sən artıq başa düşməlisən ki, heyvan hara, valideyn hara. Sən bunu bilməlisən. Yəni, ona görə dedim. Deməli, üçüncü də nə idi? Müxatəbin qarşısında dayananların hamısı ümumi insanlardır. Kafir olsun, mülhid olsun, fərq etməz. Amma müxatəb, bu ayə kimə aiddir? Bir, müsəlman. İki, mükəlləf. Deməli, İslam burada şərtdir, müxatəbdə. İslam şərtdir və təklif də nədir? Şərtdir. İkisi də şərtdir. Amma müxatəbin qabağındakilər nə küfür mani olacaq, nə İslam şərtdir. Heç bir mani olmayacaq. İslam da şərt deyil. Bu da fikrimi çatdıra bildim. Bu da mühüm məsələdir. Burada da ayənin içində mühüm məsələ bir də, bayaq üstündən keçdim, balaca işarə eləyib keçdim. Buyurur, imma yəbuloğənnə, imma yəbuloğənnə. Birinci buyurur ki, məndən başqasına ibadət etmiyorum.
İndi orada mən demə də odur. Yəni ondan başqası, yəni məndən başqasına ibadət etməyin. Valideynə ehsan edin. Sonra başlayır ayə belə. İmma yabluğənnə. Yabluğənnə yəni buluq. İmma yabluğənnə. Yəni gəldi indəkə əl-kibərə. Kibər yəni yaşlı, qocaldı. İmma yabluğənnə indəkə kibərə. Əl-kibərə. İndəkə. İndəkə yəni sənin yanında. Deyir, qocaldılar. Sənin yanında. Mənası nədir? Aparıb qocalar evinə qoyma. Avropa apardı qoca ata-analarını tökdülər küçəyə. Tökdülər qocalar evinə. Bunlara nəsihət edən olmadı. Cavanlar valideynlərini niyə aparıb qoyurlar qocalar evinə? Bunlara mane olmasınlar, cavanlıqlarına mane olmasınlar. Daha bilmirlər ki, o qoca ata ilə ana yanlarında olsa, nəticə etibarilən kamala çatacaqlar. Amma olmasalar bunların yanında, nöqsanlı böyüyəcəklər. Onlar o başa düşmürlər. Görürsən, bugünkü uşaqlar, 15-20 yaşında uşaqlar, söhbət etsin. Deyir ki, siz köhnəlmisiniz, siz köhnə kişisiniz. Köhnə kişisiniz, deyir. Sizin fikirləriniz qaldı da 1000 il bundan qabaq. Belə deyirlər də. Sən Nuh əyyamından danışırsan, deyir. Nuh əyyamı 7000 il bundan qabaq, deyir. Sən Nuh əyyamından danışırsan. İndi internet, deyir, cəmaat dəmir parçasına minir. Aya gedir. Güya gediblər də, aya. 59-dan bu yana alladıblar bizi. 85 ildir bizi alladı, 75 ildir bizi alladılar. Ki, nə deyir, aya getdik, məndən nə deyir, boş-boş söhbətlərdir, heç kəs heç yeri getməyib. Gedib belə dövrəsinə fırlayıblar, güya ayın üstünə düşüblər, məndən nə deyiblər, bunlar boş söhbət, alladıblar bizi. Yoxdur belə bir şey. Allah-u Teala hər adama nüfuza icazə verməz, o da da başqa söhbətdir, Ər-Rəhman söhbətdir. Ya mənşərə cinni vəl ins. Ey cinlərlə insanlar toplusu. Əgər istəyirsinizsə, nüfuz edəsiniz göylərin yoluna, fənfuzun, nüfuz edin, la tənfuzun, illa bir sultan. Sultan icazə verməsə, siz heç nə edə bilməsə. Sultan icazə verir bizim ağalarımıza. Əlhamdülillah. Deməli, qoca, təcrübəsindən istifadə etmək lazımdır. Allah təala nə buyurur? Eyni bu ayədə, İsra 23-də, buyurur, qocalar evinə aparmayın atanızı. Hara uzaqlaşdırırsınız? O sizə mane olmur, əslində köməkdir. Həm təcrübəsindən istifadə edəcəksiniz, həm də qulluğunda dayanıb kamala çatacaqsınız. Ona görə buyurur, indəkə. Buyurur, imma yabluğənnə, indəkə. İndəki, yəni sənin yanında. Sənin yanında əl-kibərə. Elə ki, böyüdülər, yaşlaşdılar, qocaldılar. Sənin yanında Allah buyurur ki, uzaqlaşdırma. Yanındasan. Əhəduhuma, avkülahuma. İkidən biri, ya hər ikisi. Yəni, ölə bilər də. Bir dənə atın ölsə, anon qalsa. Ya anon ölsə, atın qalsa. İkisindən biri. Əhəduhuma, ikisindən biri, o kilahuma. Kilahuma yəni hər ikisi. Baxırsa, hər ikisi sağdır. Atanın 100 yaşı var, mamanın da 95. Şimdi neyini deyəsən bunlara? Neyini deyəsən? Mani olurlar, bunlar neyə mani olurlar ki? Heç maniyə zat deyil. Heç maniyə zat deyil. Əksinə, xidmətlərində duracaqsan. Rivayətdə var, indi çatsam ora deyərəm onları. Yəqin qalacaq gələn dərsə, hələ bəhsimiz var, neçə dərs bizim bu ayələrlə bəhsimiz var. Arasılar buyurur ki, hər kəs anasının iki gözünün arasından öpə. İki gözünün arasından öpə. Bu, cəhənnəm odun söndürər. Başqa bir yerdə buyurur ki, cənnətin neçə qapısı var? 8-dən. İkisini açar. Zarafat deyir, bir insan ki, məqsədə çatacaq. Məqsədə çatacaq. Yəni, Allahın yanına gedəcək. Yəni, cənnətə gedəcək. O boyda cənnətində 8 dənə qapısı var.
Buyur, ikisini açmaq üçün valideyn lazımdır. Təsəvvür edirsən, o boyda cənnətin qapısı 8 dənə, ikisi valideynlə açılır. Təsəvvür edirsiniz? Nə qədər təşviq var Quranda, Peyğəmbər və Əhl-i Beytinin kəlamlarında valideynə. Nə qədər təşviq var. Bunların hamısını bir-bir yığırsan, deyirsən ki, ilahi, bir dənə baxsan bu hədislərə, yəni övladın valideynə nisbətini, Quran, Peyğəmbər və Əhl-i Beytinin rivayətlərində baxsan, insan kamil dini seçə bilər bunu ilə. Başqa ona heç nə lazımdır? Demir ki, at, deyir tut. Demir ki, uzaqlaşdır, deyir yanında saxla. Elə belə deyir. Bu da mühüm məsələ idi. İslam heç vaxt bunu qəbul etmir ki, yəni valideyn, ata və ananın həyatının sonluğunda və valideyn və övladlar arasında olan o əlaqə ki var, ailə əlaqəsi ki var, süstləşsin və dağılsın. Yəni Allah təala bu əmri niyə verib? Bu əmri verib ki, övladla valideyn sıxlaşsınlar. Valideyn, təsəvvür edirsən, valideyn var. Bəlkə 10 dənə nəvəsi var. Bir dəfə özün görməyib. Doğrudan da uf olsun bu övlada. Uf olsun bu övlada. Doğrudan da uf olsun. Yəni sən atana sağ 5 dənə 10 dənə nəvəsi ola. Və bu onun həyatının nəticəsidir. Ki, övladının övladı olub, həyatının nəticəsidir, sən onun qucağına verməyəsən. O özün nəticəsini almaya bu həyatdan. Doğrudan da o övladı uf olsun. Bədbəxtdir o övlad. Bədbəxt. Övladın xoşbəxtçiliyi haradadır? Oradadır ki, dünyaya uşaq götürələr və verələr babalarının, nənələrinin, yəni ata-analarının qucağına verələr. Ən xoşbəxt insan budur. Cəmaatın ata-anası ölüb, ata-anası öləndən sonra ata-anasının nəvəsi olub. Qəbrinə aparır ki, bu da sənin nəticələrin görmədir. Cəmaatın ata-anası sağ ola-ola nəvələrini qucağına vermirlər bu valideynləri. Oradan da oxu olsun belə övladı. Bədbəxtdir bu övlad. Amma Allah Teala əmr eləyir ki, qocaları yanınızda saxlayın. Qoca deyəndə yəni atanız. Atananız qocaldı, yanınızda saxlayın. Bir. Və la tənhərhuma, qışqırmayın üstlərinə. İki. Və la təqullahuma, uffin, uff deməyin onlara. Dörd. Və kərimanə danışın onlarla. Beş. Hələ bundan sonraki ayədə nə deyir? Buyurur qanadlarınızı. Necə quş balalarını yığar, qanadını açar. Bir-bir qanadları ilə itələyər balalarını qanadının altına belə. Qızışdırar onları, buyurur, valideyninizi o cür qanadınızın altında saxlayın. Təkəbbürcəsinə deyən valideyninizin qabağında. Sən bilmirsən heç nə, sən kimsən? Sən kimsən? Sən də böyümüsən, özü böyük başlara qoşmuşsan filan. Bu nə sözdür valideynə? Utanmırsan, bunu İslam deyir. Ayıbdır, utanmırsan, bunu İslam deyir. Amma qeyri-İslam, heç kəs bunu demir. Demir. Çünki ailədə süstlük var, dağınıqlıq var. Nə qədər ailə dağıldı, ailədə süstlük oldu, belə olur. Avropada uşaq gəldi 18 yaşına çatdı, deyir, aç qapını, buyur bayram. Elə deyil. Deyir, buyur bayra. Amma İslam dinində övladın valideyn üstündə haqqı, valideynin övlad üstündə haqqı, nə qədər hüquq İmam Səccad əleyhissalamın hüquq risaləsi. Deyirlər ki, yoxdur imamlarımızın kitabı, yoxdur imamlarımız. Niyə yoxdur ki? İmam Səccad əleyhissalamın hüquq risaləsi. Təsəvvür edirsiniz, hüquq, yəni haqlar. Bütün haqlar var orada. Hansı haqqı axtarırsan, oradan tapacaqsan. Harada var bu?
Hiçbir dinde yoktur. İslam'dan başka hiçbir dinde bu yoktur. Hele İslam'ın da içinde balıca bir köşede. Ne tam köşede. Biz orada da ne diyeyim? Yok diyor. Metreyi o hakta danışma. Demeli aileni Hudavendi Mutal yığır bir yere. Bir atana da saklı yanında. Sende kal. Tabii ki neveler de ne diyeyim burada da. Neveler de. Yani ata, bala, neveler. Hatta neveler de evlenir, neticeler. Netice de evlenir ne diyeyim? Nedideler. Nedideler mənası bir kadar görmeyecekler. Nedide. Yani neve, netice, kötükçe ve nedide. Deyirdiler, nebire deyirdiler filan. Ahirde bildim nedidedir. Nedide yani göremeyeceksin onu. Kötüceden o yana da göremeyeceksin. Nedide. Yani ki görebilmedi. Ha, çünkü burada mühim mesele bu değil. Hele bir netice alalım. Deyir ki, Hudavendi Mutal, hamvoz bir yerde olur. Nənə, baba, balalar, nəvələr, nəticə, hamısı bir yerde olur. Ailəni nə edir? Yığır bir yerə, evin içinə yığır. Ha? Ailə dağılmasın, süst olmasın, bir yerde olsun. Bəziləri kimi dağılmasın. Avropa onu görə dedim də çökür. Qərb onu görə çökür. Çünki ailə yoxdur. Ümumiyyət və ailə münasibəti orada yoxdur. Ərdi, arvad. Uşaqları oldu, hə, qız oldu, qız heç bilmir, gecə saat gəlir, gəlmir. Deməm 16-18 yaşım olduydu, sənə nə? Mən haradan gəlirəm sənə nə? Hə, oğlandır, deyir sənə nə? Birbaşa deyirlər, sənə nə? Mən daha artıq mükəlləfəm, özüm bilərəm, 18 yaşım var, özüm bilərəm. Amma İslamda belə deyir, sənə nə nədir? Uf demə, yoxsa sənə nə? Cavab qoyacaq. Uf demə. Ufa icazı, iki dənə hərfə icazə vermir. Uf, əlif, fa. Uf. Uf demə. İki hərfə icazı vermir deməyə. Ona görə Avropada heç bir mənəvi hiss yoxdur. Ona görə Avropada ruhani bir şey yoxdur. Hər şey cismin maddənin üstündə qurulub. Niyə? Çünki onlarla Allahı kabul edəndə materializmlə nədir başlayıblar? Materializmlə başlayıblar. Materializmlə oradan başlayıblarsa, onlarda hər şey materialdır. Story material. Material. Amma bizdə belə deyil. Biz kabul etmişik. Məndə iki dənə qüvvə var. Bir cisim var, bir ruh. Və məqsəd ruhumdur. O cisim nədir? Elə belə kalbuddur. Gezir sağa, sola. Ondan məqsəd nədir? Çünki İslamda ailə sırf fərdi və ictimai bir varlıq deyil ki, ölkə ilə bağlılığı olmasın. Yəni, bir ölkədir, deyək ki, hamısı müsəlman. Burada bir kiçik ailə var, bir də böyük ailə var. Cəmiyyət böyük ailədir. Bir də kiçik ailə. Təsəvvür eləyin, bir kənddə 50 dənə ev. Hər evdə bir qız var, bir oğlan. Bir ər var, bir arvad. 50 dənədir. 50 dənə ailə. Bunlar evlərinin içində biri-birlərinin tərbiyəsi ilə məşğul olurlar, sonra çıxırlar bayra. Bayra çıxırlar, gəlirlər məktəbə. Qız da gəlir, oğlan da gəlir. Hamısı aburlu, həyalı, günah etməzlər. Qəzəb yox, şəhvət yox, səbir var, din var, ruhaniyyət var. Ruhaniyyət yəni bu mənada ki, ruhla məşğuldurlar. Bunlar var, görürsən ki, cəmiyyətdə xalis, təmiz dayanıblar. Və həmən bu kənd, o kənd, o kənd, o kənd, şəhər, rayon və s. Bunlar hamısı bir yerdə bu cür olsalar, ölkə olacaq nə deyib, pakizə. Belə olur da. Bəlkə əsl və əsas məsələ budur ki, cəmiyyətin bünövrəsi, ictimaiyyətin, cəmiyyətin bünövrəsi nədir? Bir ailədən başlayır. Və İslam dini də həmən ailəni nə edir? Dəstəkləyir. Həmən bu ayə ilə, həmən nişanəni dəstəkləyir. Valideyn ilə
Valideyn ilə danışıq necə olmalıdır? Valideyn ilə danışıq necə olmalıdır? Bir neçə şey yazmışam, o da deyim qutara. Övlad ilə əlaqə təbii surətdə mövcud olmalıdır da. Yəni, ata ilə övladın, ana ilə övladın münasibəti təbiidir. Yəni, Allah-u Teala mehr və məhəbbəti birbaşa salıb valideynin üstünə. Ona görə də, bayaq yadınıza gəlir, keçən dərsdə ərz elədim ki, belə bir məsələni deyirlər, gələcəkdə bəhs edəcəyik, yəni bu dərsdə. Valideyndə təbiətən, fitrətən övladə nə var? Mehr və məhəbbət var. Ona görə bu ayələrdə valideyn övladı ilə necə davranmalıdır, danışmır Allah. Niyə? Çünki valideyndir, mütləq şəkildə təbiətən, fitrətən mehr və məhəbbətlə danışacaq. Əlaqə ilə, şiddətlə danışacaq. Yəni, mütləq danışacaq. Sizə demişdim, xaricdə olub da bir doğum evində 50 dənə ana uşaq dünyaya getirir. 50 dənə ananı bir otaqda cəm edirlər. Hər ananın üstünə bir kamera quraşdırırlar və başqa bir otaqda, ki, aidiyyatı yoxdur bu otağa, 50 dənə uşağı başqa bir otaqda yığırlar, hər birinə bir kamera üstünə qoyurlar və yazırlar. Məsələn, birinci ana, birinci uşaq. İkinci ana, ikinci uşaq. Bu cür qeyd vururlar. İndi uşaqlar növbə ilə gecə ağlayacaqlar da, acıyacaqlar, ağlayacaqlar. Həmən onu çəkiblər, sonradan baxırlar. Deyir, məsələn, beşinci uşaq ağlayır, yuxudan ki durub ağlayır. Burada 50 anadan 49-u da yatıb. Heç kəs ayağa durmur, bir dənə anadan başqa. O da həmən ana. Xudavəndə mutual qoyub bu əlaqəni. Bəli, instiktdir, təbiətəndir, fitrətəndir. Ona görə Quranda yazılmayıb ki, ay valideyn, övladından bu cür davran. Yazılmayıb. Çünki təbiətində qoyub. İkinci məsələ, övladların haqqındakı Xudavəndə mutual buyurur, ay övladlar, valideyn vüzlə bu cür davranın, bu cür danışın, filan eləyin. Çünki adətən övladlar cızıqdan çıxırlar. Adətən, deyirəm axı, müsəlman olsun, qeyri-müsəlman, övlad, müsəlman olsun, qeyri-müsəlman. Qeyri-müsəlmanla bizim işimiz yoxdur, çünki adətən onlar cızıqdan çıxırlar. Hələ müsəlman ki, müxatəbdir, bu ayənin müxatəbidir. Birbaşa Allah müsəlmanla danışır bu ayədə. Hələ bunlar özləri nə deyirlər? Deyirlər ki, mani olur mənə. Nəyə mani olur? Qəribə deyə bayaq dərzəlidir. Nəyə mani ola bilər? Sizcə. Mən sizcə deyirəm, sual verirəm. Ritorikdir. Dərsdən sonra deyərsiniz mənə. Fikirləşin sizdə. Ki, nəyə mani ola bilər? Valideyn sənin yanında, evdə, səninlə bir yerdə ola, sənə mani ola. Neyvə mani ola bilər? Heç bir şeyə. Mən bir şey tapa bilmirəm ki, valideyn mani olsun. Mən bir şey tapa bilmirəm. Siz tapa bilərsiniz, tapsız deyərsiniz. Fəla təqul ləhuma uffin, fəla tənhərhuma və qul ləhuma qavlən kəriman. Nə deyir? Uff deməyin, qışqırmayın üstlərinə, yaxşı söz deyin onlara. Ya, misalən, 24-cü ayədə vəxfiz ləhuma cənahəzzulli minər rəhmə və qur rəbbir həmhuma kəmə rəbbəyanı səğira buyurur haqlarında dua eləyim və s. o 24-cü ayədə isra, orada bəhs edəcəyik. Yəni, adətən övladlar nə inirlər? Valideynin üstünə qayıdırlar və Pir Məhəmmədi kəramətinə nə deyir? Bələdən mənasında. Allah buyurur ki, mən bunu xəlq etmişəm. Bilirəm ki, təbiətən, fitrətən, valideyndə mehir, məhəbbət var övladına, amma övlad cızırdan çıxacaq. Mən bunu bilirəm. Ona görə tapışırır bizi Allah-u Teala. Dönə-dönə tapışırır ki, valideynimizi yanımızda saxlayın. Bir, qocaldılar, özünüzdən uzaqlaşdırmayın. İki, onları uf deməyin. Üç, üstlərinə qışqırmayın. Dörd, və qəşəng sözlə onları sevindirin, ehsan eləyin, yaxşı sözlər ehsan eləyin. Xeyirli sözlər, bir gülümsəmək olsa belə, bir gülüş olsa belə, ehsan eləyin valideyninizə ki, bunu bizə deyir. Niyə? Çünki buyurur, ailələr sıx olsun, dağılmasın. Nə qədər sıx olacaq? Dağılmayacaq ailələr. Cəmiyyət də nədir? Sıx olacaq, dağılmayacaq. Elhamdülillahi Rabbil
aləmin Peyğəmbər və Əhl-i Beyt haqqında salavat edirəm. Allahumma salli ala Muhammed. Allah